Hər birimizin qarajda və ya maşının üstündə belə bir zədələnmiş cisklər var. Gəlin birlikdə onları bərpa edək. Proses vaxt aparandır. Amma ucuz və maraqlıdır. Gəlin başlayaq. İlk növbədə biz diski hazırlamalıyıq. Üzərində olan nippeli və balans qurğuşunları kəsirik. Yağ və kir işimizin keyfiyyətinə pis təsir edə bilər. Ona görə diski mütləq qab yuan və Scotch Brite ilə yumalıyıq. Bütün zədələnmiş yerləri 80 nömrəli abraziv kağızla sürtürük. Bolt quyularını mən bor maşınla təmizləyəcəm. Kimin belə bir maşını yoxdursa, 80 nömrəli kağızı siz sadəcə trubka şəklində qatdalayırsınız və rahat o hissələri qaşıya bilərsiniz. Gördüyünüz köpüklər korroziyadan əmələ gəlir. Mütləq biz zədələnmiş kraskanı qaşıyıb çıxartmalıyıq. Diskin dərin zədələnmiş yerlərini 80 nömrəli kağızla tam qaşıyandan sonra keçirik 120 nömrəli kağıza. Mütləq sudan istifadə edin. Su tozun qabağını alacaq, sürtməyin keyfiyyətini artıracaq. Bu hissələri elə sürtməliyik ki, keçid mərhələləri hiss edilməsin. Hamar olunana qədər diski sürtürük. Gördüyünüz kimi bu hissədə keçid həm görünür, həm də əllə hiss olunur. Bu hissədə isə keçid demək olar ki, itirilib. Bütün diski 120 nömrəli abraziv kağızla işləyəndən sonra keçirik 400 nömrəli abraziva. 400 nömrəli abraziv qalan xırda cızıqları aradan qaldıracaq. Yenə də su vurub sürtürük. Sürtmə prosesi bitəndən sonra üzərində olan tozu su ilə yuyuruq. Disk quruyandan sonra astar boyanı vurmaqdan qabaq diski spirtlə silirik. Astar boyanın birinci qatı nazik vururuq. Püskürmə məsafəsi təxminən 15-20 santimetr. 20 dəqiqədən sonra ikinci qatı vururuq. Sadəcə bu dəfə çalışırıq ki, bütün diski boya ilə örtək. İki saatdan sonra nazik qat qara boya üstünə püskürün.
qara boyanı defekt tapmaq üçün istifadə edirik. Bu dəfə 1200 nömrəli abroziv kağızdan istifadə edəcək. Sudan istifadə etməyə unutmayın. Gördüyünüz kimi bu hissədə qara xəttlər görünür. O həmin xəttlər xırda cızıqlardır. Bütün defektlər aradan qaldırandan sonra açıq metal yerləri yaranıbsa, onları astar boya ilə örtürük. Boya tam quruyandan sonra, təxminən 2 saatdan sonra diski rəngləməyə hazırlaşırıq. Yenə də diski spitlə silirik. Əgər siz diski yerdə rəngləsəz, püskürmə zamanı yerdən toz qalxıb rəngə düşə bilər. Ona görə mən diskin altına balaca vedrə qoydum ki, yerdən biraz yuxarı məsafəyə qaldıraq. Birinci qat əlbəttə ki, nazik olmalıdır. Ola bilər ki, ikinci qatla siz diski tam rənglə örtə bilməyəcəksiniz. Ona görə nə rahat olmayın. Üçüncü və yaxud dördüncü qat da vura bilərsiniz. Sadəcə 15-20 dəqiqə qurumağa vaxt verin. Lak vurmağa hazırlaşın. Birinci qat nazik, ikinci qatla biz işimizi bitiririk. Video faydalı gəldisə, bölüşməyə və like etməyə unutmayın.